10 ailədən ibarət olan bu yataqxanada vəziyyət heç də ürəkaçan deyil. Şirvan şəhər sakinləri hal-hazırda yaşadıqları yataqxanadakı şəraitsizlikdən narazı olduqlarını bildirirlər. Sakinlər Elmir Ağayevallı şəxsdən evləri pulu aldıqlarını və vəziyyətin tezliklə düzələcəyinə dair illərlə aldadıldıqlarını da bildiriblər. Sakinlər xəstə uşaqlarının bu cür şəraitdə yaşamasından və övladlarının bu vəziyyətdə böyüməsindən narahat olduqlarını da vurğulayıblar. Aidiyyatı qurumlardan və ölkə başçısından bu məsələ ilə bağlı müəyyən tədbirlər görməsini xahiş ediblər. Yəni 10 dəfə ailə yerləşdirməklə böyük problem yaşayır. 10 nəfər yerli cəmaatdır. Qaçqınlar öncə şərait qurub tikiblər, 10 nəfər ailə də yerlidir. Qırdı patası deyir, hamı yerində xəstə uşağı var, hamı vəziyyəti çətindir. İndi hansısa var idi, valla kuşkada biz uşaq üçün izləyək, ya da su qızdırıb qaldırıq. Allah hamı olsun, 5 ildən əncəkən özünü nə gitəcək? 3500 manat mən otağaqdan verib almışam. Burada yaşayırdı, Samir adında gəlin idi, o burada yaşayırdı. O mənə satır, o da Elmiran əliyilə olur. Elmiran, pamirəsini bilmirəm düzgün olmalı, ağaya var. Elmiran əliyilə olur. Mən bu evə 3500 manat vermişəm. Həmin evdə həmin adamın əlinə satılıb, baba evdə satılıb həmin adamın əlinə, həmin adamın əlinə bir sandı əlinə, bir satılıb. İtira başçınızdan, xahiş edir ki, bizi nəzərə alsın. Bizi nəzərə alsın. Mən uşağın ağır əsmi xəstəsi, aparatla nəfəs alır. O şəraitdə, o uşaq 2011-ci ildən ağa evə elmirəm, mən söz verdi, amma mən şərait qurulmadı. Heç kimin köyündən qalmır, mən evim olsa heç mən yataqlarda qalmaram. Nə altı uşağımı saxlamaram bir yataqlarında, nə özümü saxlamaram. Uşaqlarımdır, həyətə bıraxamıram ki, uşaqlar bozulur. Cürbəcür adamlar var burada. İstəmirəm, mənim ailə öz evim istəyirəm. Uşaqlarım öz evimdən olsun. Sabahda 4 əsgər oğlum verəcə, öz evimdən geçsin. Mən yataqlarında oğlum əsgər girməsin. Qızım mənim ailə vuranda yataqlarından gedməsin. İstəyirəm öz evim olsun. Xahiş edirəm, prezidentimizdən, Canan xanım, Mehriban xanımdan müraciət edirəm. Onlara yalvarıram ki, bizim kimi əhaliyi nəzərə alsın. Çox uşaqlı ailə, əhali, xahiş edirəm. Xahiş edirəm. Yuxarıda Allah, aşağıda sığındığımız prezidentimizdir. Bizi nəzərə alsın. Prezidentimizdən xahiş edirəm, bizi nəzərə alsın. Yəni, çox vəziyyətimiz çox istəyir. Uşağımız sadəcə o xəstə uşağa Elmirə xanımın rəhmi gəlmədi. Heç olmasa vicdanı olan varsa, qalıbsa, mənim o uşağıma rəhmi gəlsin. Çünki acınacaqlı vəziyyətdədir. Bu xanım bir otaqlı gecəqonduda 4 nəfərlik bir ailənin qalmasının necə çətin olduğundan bəhs edib. Təmirsiz nəfəs almağın belə çətin olduğu bu gecəqondularda sakinlərin müxtəlif xəstəlik tapmaları aydın görünür. Evlərin yaşamaq üçün əlverişsiz olduğu hər halından bəllidir. Mətbəxlərinin şəraiti isə kadrlardan da göründüyü kimi heç də ürək açan deyil. Biz də aidiyyatı qurumların bu məsələyə biganə yanaşmamağına və ən qısa zaman ərzində sakinlərin xahişinə baxmasına ümid edirik. Yatmaqdan yatmağa bu uşağa bura gecir. Buradan heç bir şey götürmək, qoymaq. Bax, bir dənə yatmaqdan yatmağa uşaqlar bura gəlir. Ondan başqa heç bir şeyə lazım deyil bu otaq. Yəni, evin üstündə 4 baş adamıq. Tək bir dənə otaqdan istifadə edirəm. Evimə qonaq da gələndə xəcalətdən mən özü hamı baxır ki, məsələn, ürək istəyən var, Bakıdan qonağım var, gəlirlər bacılarım, qardaşım, Lənkərandan. Gəlirlər ancaq mənim evimdə qala bilmirlər. Qala bilmirlər. Ya baxırlar şəraitimə, yoxdur şəraitim. Mən də prezidentimizdən xahiş edirəm. Yardım eləsin, kömək eləsin bizə. Heç nə istəmirəm, nə Allahımın var dövlətində gözüm yoxdur. Allahın canına dəyməsin prezidentimiz, əsri olmasın. Elimizin, obamızın, xalqımızın üstündən. Yoldaşı Mehriban xanımdan bir yerdə. Amma bizə yardım eləsin. Bizə də yardım eləsin. 54 yaş yoldaşım var, 52 yaş mənim var. 4 dəfə əməliyyat olmuşam, 5-ci əməliyyatda gə olunmalıyam. Üzr istəyirəm, üzr istəyirəm sizdən. Qarnımda bir saat kilo yarımlı bir dəqiq rica var. Nə ona imkanım yoxdur elətdirməyə. Nədə ki, bu da obşitildə, ömrümüzün çoxu gedib. Mən də istəyirəm, bir dənə oğlum var. 6 ildə evləndirmişəm. İstəyirəm mən də ki, heç olmasa ölüb gedəndə rahat bilim ki, mənim uşağımın bir də rahat evi var. Rahat yeri var. Mən bunu istəyirəm, başqa heç bir şey istəmirəm ondan. Bizə yardım eləsin. O işini yandırım. Bax, bu da ki, mən də bir ana kimi, bir xanım kimi həmişə istəmişəm ki, yaxşı xonam olsun, mətbəxim olsun. Mən də onun içində püştüşmə eləyim. Amma mənim şəraitim, mənim yaşayışım, mənim görülən xonam babıdır. Yəni, balkon olur. Bunu biz lan bir nəzətlə bağlamışıq ki, yəni özümüzə şərait qurmaq. Bu bizim xonadır, bu da
ayaq yolu. Üzr istəyirəm. Çin mənim bir daha da. Bak bir daha. Vedriyinə su qoyuruq, bak bir daha. Bak vedrə bir daha. Yəni tuşumuz adımız xarab olur. İmkanım yoxdur almağa, bak. Vedrədə su qoyuruq, yunduğumuz yer buradır. Xahiş edirəm gene. Gene xahiş edirəm. Prezidentimizdən xahiş edirəm, bizə yardım edəsin.